Bakıdakı bu binalarla bağlı tapşırıq verildi. Bakı şəhər icra hakimiyyətinin struktur bölmələrinə qəzalı vəziyyətdə olan binalarla bağlı tapşırıqlar verilib. Məsələ icra hakimiyyətində paytaxtın təsərrüfat strukturlarının rəhbərlərinin iştiraki ilə geniş tərkibdə keçirilən müşavirədə müzakirə olunub. Müşavirədə paytaxt sakinləri üçün son dərəcə aktual olan qəzalı vəziyyətdə olan binaların problemi qaldırılıb bildirilib ki, qəzalı binaların əksəriyyəti Sovetlər dövründə tikilib və onların istismar müddəti başa çatıb. Qeyd edilib ki, söhbət əsasən Xruşçov qayadlandırılan 5 mərtəbəli binalardan, yataqxanalar və digər tikililərdən gedir və onların siyasəti daim yenilənir. Xüsusilə qeyd olunub ki, ölkə rəhbərliyinin səyləri nəticəsində son 5 ildə Bakıda 1239 qəzalı bina sökülüb, 10 minlərlə insan yeni mənzillərə köçürülüb və ya müvafiq kompensasiya alıb. Qeyd olunub ki, hazırda bu istiqamətdə işlər davam edir və Nazirlər Kabinetinin nəzarətindədir. Məsələ ilə bağlı Bakı şəhər icra hakimiyyətinin struktur bölmələrinə paytaxtın mənzil fondunun vəziyyətinə nəzarəti gücləndirmək tapşırılıb.